Oğlum, sende çok güzel bir ışık var. O ışığı kullan. O vaxtdan belə bir, belə deyə, müəllimlər tərəfindən, valideynlər tərəfindən belə bir fikir olub ki, həmişə başı var oxumur, oxusa oxuya bilər, oxusa daha yaxşı olar və s. Amma mən biraz daha çox ünsiyyət, daha çox insanlarla əlaqə və s. belə şey, o türkçələr ona duyğusal zəka deyir. Yəni duyğusal zəkanın inkişafı məndə daha çox gedib. On birinci sinifə qədər valideynlərim əsas da belə dedim, amma o fikirdə olub ki, bu uşaq stomatoloq olsun, həkim olsun, belə bir mineniya ilə məni böyütmüşdülər. Sonra gördüm ki, bu mənlik deyil. Hətta deyim ki, bu qəbul imtihanına qədər bir 3 ay qalmış periodda mən başladım. O başı var orada tam belə özünü təsdiqlədi. Deməli, o 3 ay qalmış mən başladım ki, Türkiyə hazırlaşmağa, YÖS sistemi var idi, ora hazırlaşmağa və nəticə verdi. Yəni o, belə deyək də, hamının gözləmədiyi dərəcədə yaxşı bir nəticə verdi və onun nəticəsində getdim iqtisadiyyat oxumağa orada Türkiyədə. Türkiyədə oxuyan vaxtda da bu devalvasiya müddətinə düşdü. Maddi tərəfdən çox böyük sıxıntılar yaşadıq biz orada. O momentdə ofisiant da işləmişəm. Yəni elə moment olub ki, yük də daşımışam. Onlar olub. İkinci kursda oxuyarkən bizim universitetdə karyera günləri deyilən bir tədbir var idi. Bu karyera günlərinə holdinglərin rəhbərlərini dəvət edirlər. İşte motivasiya üçün də gəlirdilər orada necə bu sıfırdan qalxıb və s. belə özləri haqqda danışırdılar. Ali Sabancı deyilən bir Türkiyədə milyarder var. Təşkilatçı mənim dostum olduğu üçün dedi ki, bəs sən belə də dildən şirinsən, ünsiyyət qurmağı bacarırsan, Ali Sabancı'dan əvvəlki konuşmacının danışığı uzanır. Get kulisə, bəs onu biraz yola vermək lazımdır, 5-10 dəqiqə. Getdim, söhbət elədi bir Ali Sabancı ilə milyonerdir, istər-istəməz, həyəcan falan belə elə. Yəni danışdıq, amma çox qəşəng belə səmimiyyət yarandı aramızda. Azərbaycanda bir çox adamları tanıyırdı, iş adamlarını və s. O söhbətin, bir 10 dəqiqəli söhbətin yekununda dedi ki, oğlum, səndə çox gözəl bir işıq var, o işıq kullan. Yəni o momentə qədər əslində o özündəki potensialı görmək deyildi, heç belə o səviyyədə deyildi. Bakıda başladım da, yəni həyatımı davam etdirməyə. Bir turizm şirkəti qurduq, Old City Tour İçəri şəhərdə. Və investisiya tamamilə sıfır idi. Yəni sadəcə o ağılda var ki, bu tutar. Yəni bu eləmək olar və bunun axırına getmək olar. Və pul da yox, maddi tərəfdən heç bir yəni belə qazanc yox. Və bir an oldu. Deməli orada keçmişdən qalan 1970-ci ildən qalan bir dənə xalça yer var idi. Getdim oranı idarə edən şəxslə danışdım. Dedim ki, bəs buranı mənə neçəyə kirayə verərsiniz və s. Dedi ki, 1000 manata verərəm. Dediyim kimi heç bir pul yox idi və dedim mobil telefon almağa müəyyən bir qədər 100 manat idi, 150 manat idi. İlkin ödəniş elədim. iPhone 7 götürdüm, təzə çıxmışdı. 1700 manat ödəmək şərti ilə, yəni yekunda 1700 manat ödəmək şərti ilə aldığım telefonu elə karobkasında olduğu kimi, yəni qutusunda getdim 1000 manatı satdım. Həmin 1000 manatı gətirdim, verdim arendada yiyəsinə, həmin yerin yiyəsinə. Bizim də qurduğumuz sistem belə bir sistem idi ki, əsas da ərəb turistlər, rus turistlər şəhərdə gəzintiyə çıxıb və sən onun qarşısını kəsirsən və deyirsən ki, yəni çox mədəni formada Would you like go to Qəbələ or Quba? Yəni sən təklif edirsən. O adamın ağlında gedib Qız Qalasını görmək idi və sən onu ikna elədin ki, sən Qəbələni görməmsən, gel Qəbələni də gəz. Yəni flyerlərdən və s. biz o təqdimatı edirdik. İşçilərin də pulunu, sonra kompüter və s. hamısını artıq o çöldə dayanıb bir-bir Would you like go to Qəbələ deyə o pulu investisiya eləyib, sonra təzədən yatırdım təzədən işə. İlk 1000 manatda 25 min manat pul işləmişdim. Burada da əsas o yenə özəy mənim təcrübəm idi.
Yəni mənim əvvəlində bildiyim şeyləri və kredit, bəzi evlərin falan satılmağı və atamın belə mənəvi olaraq ən böyük dəstəyi ondan almağım oldu ki, biz bu xalxalı quraq yaradaq və ailə biznes olaraq biz bunu qurduq. Hal-hazırda da bizim orada qurub və qorumağa çalışdığımız şey bizə gələn qonaqlar, biz misal müştəri demirik heç vaxt, biz deyirik ki, qonaqlarımız. Yəni müştəri kimi baxmırıq biz ona. O elə düşünsün ki, öz əmisi gilə, öz dayısı gilə, öz qohumu gilə qonaq gəlmiş kimi özünü rahat hiss eləsin. Atam da orada işləyir, idarəçilik funksiyasını yerinə yetirir. Anam da orada işləyir, təmizlik, yeməklərin hazırlanması, yeməklərin gigiyenik qaydalara riayət edilib edilməməsi buna kontrol edir. Varinyaların hazırlanması, turşuların hazırlanması, dediyim kimi bir çox şey özümüz istehsal edirik deyənə. Onların kalite kontrolü sırf ailə üzvləri tərəfindən yerinə yetirilir. Bugünkü ağlım olsaydı, 18 yaşımdan mən işləyərdim. Yəni, onu belə deyək də, o, demirəm, oxumaq pis şeydir, o, təbii ki, düzgün bir təbliğat deyil. Amma 100 səhifəlik motivasiya kitabı oxuyarsan, amma bir gündə iş momentində, iş günündə, bir iş günündə o 100 səhifəlik motivasiya kitabından daha çox şey əldə edə bilərsən. Yəni, praktika hər zaman teoriyadan daha üstündür də, yəni teorikdən daha üstündür. Ona görə mən onu həmişə də öz ətrafımda olan insanlara da deyirəm ki, çalışın, işləyin, yaşınızdan enerjinizi düzgün işlədin də, yəni hər zaman öz enerjinizdən özünüzə müsbət şeyləri çəkməyə çalışın. Dürüstlük, çalışqanlıq və səmimiyyət. Bu üçü olduqdan sonra insan hər zaman uğur qazanır. Yəni bayaq da dediyim kimi ki, yəni xəyal eləmək problem deyil də, xəyalı eləyirsən, amma sonrasında onu reallaşdırmaq. Böyük xəyal qura bilərsən, okey, problem yoxdur, böyük xəyalı qur. Amma o böyük xəyala gedən yolda kiçik hədəflərin olsun. Yəni, bir dənə bunu hansısa bir X bir hədəfi yerinə keçir, bacar, özün-özündə ondan zövq aldın. Yəni ki, mən bunu elədim. Onu eləyəndən sonra kes digərini elə, kes digərini elə və bu zaman sən rahatlıqla öz böyük xəyalına çatacaqsan. Yəni, problem nə qədər böyükdürsə, onun yekununda sənin əldə elədiyin nailiyyət o qədər böyük olur.